Tala tala tala. Tala biraz mökem vur. Biraz mökem vur. Sosyal şəbəkələrdə ağ rəngli BMW avtomobilinin dərədən aşağı atılması ilə bağlı görüntülər yayılıb. Bir çox izləyicilər bu görüntüləri heyfslənərək izləyirdi. Çünki dərədən aşağı yuvarlanan BMW ili çox yeni idi və həqiqətən də bazar qiyməti yetərincə baha olan bir avtomobildi. Görüntülər bəzi yerlərdə güya avtomobil sahibinin maşından, yəni təmir xərclərindən bezərək dərədən aşağı buraxılması kimi təqdim olunurdu. 12 may tarixində hadisə ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yaydı. Yayılan rəsmi məlumatdan aydın olur ki, maşın sosial şəbəkələrdə təqdim olunduğu kimi, yəni avtomobildən bezərək dərədən aşağı yuvarlamayıblar. Əslində olan məsələ tam başqadır. Belə ki, kriminal aləmdə Kürd Elnur rəqəbi ilə tanınan və yetərincə nüfuza sahib olan Elnur Abbasov, Bakıxanov qəsəbə sakini Zamin Babayevə məxsus ağ rəngli BMW avtomobilini sürmək üçün alıb və bir müddət sonra Kürd Elnur həmin avtomobili alacağını deyib. Lakin Zamin Babayevə nə pul çatıb, nə də ki avtomobil. 12 may günorta saatlarında isə Kürd Elnur ləqəbi ilə tanınan Elnur Abbasov polis tərəfindən saxlanılaraq istintaqa cəlb olunub. Bu yayılan məlumatlar Daxili İşlər Nazirliyinin rəsmi məlumatıdır. Bu iki şəxs arasında isə əslində hansı sövdələşmələr olub, nə söhbətlər olub, Kürd Elnuru hansı həddə çatdırıblar ki, maşını qayadan aşağı buraxıb. Təbii ki, bunlar hamısı hələ ki suallardır və hələ ki bu məsələ sirr olaraq qalır. Aydın olan bir məsələ isə budur ki, artıq Daxili İşlər Nazirliyində başqasının əmlakını məhv etmə maddəsi ilə cinayət işi başlanılıb. Avtomobil sahibi Zamin Babayev isə ərizə ilə müraciət edərək Elnur Abbasovdan rəsmi qaydada şikayətçi olub. Qeyd edək ki, Elnur Abbasov dəfələrcə məhkumluq həyatı yaşayıb. Həmçinin sonda qeyd etmək istəyirik ki, Kürd Elnur rəqəbi ilə tanınan Elnur Abbasov sosial şəbəkələrdə yetərincə izləyiciyə malikdir, yetərincə izləyicisi var gənclər tərəfindən və onun hərəkətini, onun getdiyi yolu yetərincə dəstəkləyən insanlar var, tərəfdarları var. Həmçinin iddialara görə Kürd Elnur Rövşən Caniyevin tərəfdarıdır.